Bilasuvarda 2023-cü ilin məhsulu üçün payızlıq əkin aparılan 36.800 hektar taxıl sahəsində yüksək keyfiyyətli çıxış əldə edilibdir. Bunu rayonun bitki mühafizəsi və fumigasiya mərkəzinin mütəxəssislərinin taxıl sahələrində apardıqları fitosanitar müşahidələri deməyə əsas verir. Bu il rayonda dənli bitkilər ötən ilə nisbətən 1000 hektara yaxın artırılaraq 36.800 hektara çatdırılıb. Bunun 11.000 hektara qədəri buğda, 26.000 hektarı isə arpa bitkisidir. İstehsalçıların vaxtında apardıqları keyfiyyətli şum, mala işləri, eləcə də agrotexnika qaydalara uyğun, yüksək reproduksiyalı toxum materialları ilə səpinin aparılması erkən çıxış alınan sahələrdə hazırda bu məhsulun təməlindən xəbər verir. Taxıl sahələrində hal-hazırda suvarma işləri gedir. Suvarma işlərinin əsas məqsədlərindən biri də sınav bənzər gəmizlərin qarşısını almaq üçündür. Hansı sahələrdə körpə əkin keçirilibsə, həmin sahələrin suvarılması fevral ayında vacibdir. İstehsalçılar da ötən illərlə müqayisədə mövsümə uyğun qarlı şaxtalı iqlim şəraitinin hökm sürməsini taxılçılığa mütləq faydalı olacağını bildirirlər. Havaların yaxşı keçməsi ilə iqlimin yaxşı olmasına əlaqədar olaraq gözəl çıxış alınmışdır təbii şəkildə. Hal-hazırda taxıl sahələrində demək olar ki, 2 ildir bizdə ziyanverici gəmiricilərə qarşı mübarizə tədbirləri kimyəvi aparmırıq. Suvarmanın nəticəsi olaraq. Qeyd edək ki, 2019-cu ildə rayonda taxıl zərər vericilərinə qarşı aparılan kompleks müşahidə və kimyəvi mübarizə tədbirlərindən sonra müsbət aldı ki, payızlıq taxıl sahələrində bugünə də sıçana bənzər gəmiricilərlə sirayətlənmə demək olar ki, yox dərəcəsindədir. Hazırda mərkəzin mütəxəssisləri taxıl sahələri ilə yanaşı yonca sahələrində də müşahidə tədbirlərini həyata keçirirlər. Həmin sahələrdə də zərər verici xəstəliklər müşahidə olunarsa, mübarizə tədbirləri aparılacaq. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Səbinə Siyablı, Space Xəbər, Biləsuvar.